That's one scoop right there. Two scoops. Salam aleyküm dostlar, hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz nədir? Bizimkilərin sözüyle protein, amma əslində olan protein. Bugünkü mövzumuz protein haqqındadır. Yazdılar mənə. Az protein iç, partlayacaqsan, nə bilim, protein içmək ziyandır, protein az iç, hamısı proteindir, az protein at, nə bilim, belə və s. savadsız sözlər. Dostlar, videomuza keçmədən öncə kanalımıza sponsor olan Full Energy'ye çox təşəkkürümüzü bildiririk. Çəkdiyimiz videolarda bizə dəstək olur. Həqiqətən çox təşəkkür edirik. Yəni bu videoların çəkilməyi həqiqətən kamera istəyir, maddiyyat istəyir, çox bir şey istəyir. Yəni videoları sponsorsuz çəkmək biraz çox çətindir. Onun üçün sponsorumuz olan Full Energy'ye təşəkkür edirik. Yəni aramızda enerji içməyən var, amma içənlər bilirəm ki, enerji içənlər olur. Enerji içmək istəsən, sizə full enerjini mən tövsiyə edirəm. Protein atma, protein atın öləcəksən, nə bilim, ziyandır. Amma bilmirlər ki, yəni protein atmaq deyə bir şey yoxdur. Bu, qutunun içində olan, qabın içində olan kilo yarımlıq və ya 2 kiloluq, 5 kiloluq olan bir tozu insan necə ata bilər? Yəni bunu bir məntiqlə fikirləşmək, heç bilmirlər ki, protein nə olan bir şeydir. Protein yediyimiz hər bir şeydə var. Toyuqda, ətdə, balıqda, yumurtada, hər bir şeydə protein var. Bunu qəbul edirlər, amma bilmirlər ki, nə yeyirlər. Hətta yəni ki, bunlar proteindən xəbərləri yoxdur, amma hər gün protein qəbul edirlər. Yedikləri yeməklərin içində protein qəbul edirlər. Məşq edən, idmançı bir adam görəndə də, məsələn, indi paxıllıqdan da ola bilər, savadsızlıqdan da ola bilər, qadir deyirlər ki, hamısı proteindir. Bu mövzuya bugün aydınlıq gətirək, bu səhvi bir dəfəlik düzəldək. Kimsə deməmişdirsə, yəni bugünə kimi kimsə çıxıb video çəkməmişdirsə, mən video çəkib bunu aydınlıq gətirəcəm ki, bu elə deyil, bu belədir. Birincisi, tozu atmaq olmur. Kilo yarımlıq, 2 kiloluq protein tozunu atmırlar. Suya qarışdırıb içirlər. İkincisi, bu yediyimiz bütün yeməklərdən zəif olan bir şeydir. Heç bir protein nə ətdən, nə yumurtadan, nə balıqdan, nə toyuqdan, nə də ki bildiyimiz meyvələrdən, tərəvəzlərdən heç birindən güclü ola bilməz. Protein tozu, bəzən protein tozunu biz datlandırıcı kimi istifadə edirik. Yulafın içinə zadına tökürük, datlandırıcı kimi ondan istifadə edirik. Yəni onun bizim məşqimizdə çox heç bir, yəni çox da böyük bir əhəmiyyəti, çox da böyük bir rolu yoxdur. Yəni protein tozu deyəndə mənim ağlıma sadəcə datlandırıcı gəlir. Bu insanlar ki, ət, balıq, yumurta, nə bilim, toyuq, bunların çorluğunu çəkirlər, bunlardan hər gün bolluca istifadə edə bilmirlər, onun üçün protein tozu üstlərində gəzdirirlər. Protein tozunu atıb şişənlər, belə bir tema var ki, protein tozunu atdı, şişdi. Yaxşı, mən sizə bir nümunə videosu göstərirəm. Bu qaqaşın 4-5 dəfə videosu çıxıb mənim qabağıma, baxmışam. Yəni bir qutu proteini bir dəfə içir bu adam. Bir qutu 3 kiloluq proteini, 3 kiloluq proteini bu adam bir dəfəyə tökür, mikserin içə qarışdırır, stəkanlara bölüb içir. Yəni nə olur da bu adama şişmir? Baxsan bir 50 kilo çəkisi olmaz heç bu adamın. Yəni bu adam niyə şişmədi? Yəni sizə sübutla, dəlillə gətirirəm ki, protein qəbul edən insan heç vaxt şişə bilməz. Protein heç vaxtı bizim yediyimiz yeməklərdən güclü ola bilməz. Protein tozu heç vaxt ətdən, balıqdan, yumurtadan, toyuqdan güclü ola bilməz. Mən bunu demək istəyirəm ki, bu videoya bir dənə baxın, özünüz qərar verin. Bu videodakı qaqaş sizin nəzəriyyənizdə bizim səhv başa düşənlər, protein atıb şişənlər, sözün deyənlərin nəzəri ilə bu qaqaş onda 500 kilo olmalıdır. Bu bir qutu proteini, onu mən 2 aya içirəm, bu bir dəfə onu içir. Onda bu 500 kilo olmalıdır, şişməlidir. Niyə şişməyib? Ooh, it's green. Oh, that smells. Oh god, that smells like the runts. The banana runts are delicious. Can you smell it? You remember runts? No. That's one scoop right there. Two scoops. 4 cups of water going in. Fuck. Let's just try this. Six pint glass. All right, here we go.
That's thick enough. Maybe. See, no cooking show. We now know we need a ton of powder. All right, I think that'll be enough. Let's try that for now. Babies drink milk. Men drink beer. That's it. Alright, Arnold Schwarzenegger's Iron Mass Challenge. 504 grams of fats, 816 grams of carbohydrates, and 960 grams of good old muscle building protein. Schwarzenegger grams of protein. It means it can kick your ass twice as much. If you can't do the math really fast, that's 11,716 grams, 60 calories. Not grams of calories, that makes no sense. 6, 9, 12, I don't even know what these are. Plus that, well, it's over a gallon and a half, so that's a lot of liquid. Nobody said bulking was easy. Let's just show you how much this is. Look at how big it is. All right, let's do this. It's bulking season. All right, here we go. Here we go. 2, 1. Oh man. Oh, you missed the 2 minutes. Really? Yep. 2 minutes. Oh boy. Oh. This is harder than a food challenge? No, it's not that. It's just fast, man. Eğer protein istifade etmek istiyorsansa İstifadə edə bilərsən, amma məşq eləmək şərtindən, məşq eləməmiş heç nə yoxdur. Məşq eləməmiş əzələ yoxdur. Məşq eləməmiş yeçəlmək yoxdur. Yeçə insanların hamısı zalda yatırlar. Yeçə insanlar, gördüyünüz o yeçə cüssəli insanlar hamısı məşq eləyiblər, illərlə əziyyət çəkiblər. Yəni, əziyyətlərin yerə vurmayın. Heç vaxt əziyyətlərin yerə vurmayın. Çalışın. Onlara lazım olan qiyməti verin. Həqiqətən çox əziyyət çəkir o idmançılar. Burada təbii ki, professional idmançılardan söhbət gedir. Əziyyət çəkib harasa çatanlardan söhbət gedir. Yəni, durub indi kiməsə özünü bəyəndirmək üçün, nə bilim, farmazonluq üçün, kimisə zəif görmək üçün gedib, məsələn, məşq eləyənlər, özdə əzələlərini inkişaf elətdirənlərdən söhbət getmir. Onlara nə desəz, haqlısınız, düz edirsiniz, onlara yaxşı edirsiniz. Amma həqiqətən əziyyət çəkən professional idmançılara qiymət verin, dəyər verin.
Ve mənə sual verirsiniz ki, boyum nə bilim 1,82-dir, çəkim 70-dir, necədir, hansı protein atım? Biri yazır ki, boyum 1,68-dir, çəkim 70-dir, hansı protein atım? Boya çəkiyə görə protein yoxdur axı. Mən sənə deyəcəm, yaxşı, şokoladlı protein iç. Ona deyəcəm, sən çiyələkli protein iç. Yəni, bunun nə fərqi var ki? Proteinin üstündə yazılmayıb bu boya görə, bu çəkiyə görə. Yəni ki, əgər inkişaf eləmək istəyirsinizsə, güclü yeməklərə fikir verin, güclü məşqlər eləyin. İdman qidalarından da istifadə eləmək istəsəz, şəhərin hər bir yerində idman qidaları satılır. Gedib alıb istifadə edə bilərsiniz. Sadəcə olaraq özünüz eləmədiyiniz bir şeyi kiməsə ləkə atmayın ki, o adam proteindən istifadə edir, belə olub. Xeyr, o adam əziyyət çəkib, belə olub. Gəlin hamının dəyərin haqqını verək. Sözüm bu qədər. Yəni videomuz bura kimi, bu qədər. Özünüzə yaxşı baxın.